Good afternoon, Aygün Cerçeva from APA TV. I have a question for Teymur Musayev. As we know today, Bugün prezidentlər arasında iqlim dəyişikliyi üzrə əməkdaşlıq haqqında mühüm sənəd imzalanacaq. Bu sənədin iqlim dəyişiklikləri və sağlamlıqla bağlı proseslərin dinamikasına necə təsir edəcəyini düşünürsünüz? Thank you. Bu istiqamətdə daha əvvəl göstərilən səyləri də nəzərə alsaq, onu deyə bilərəm ki, bugün imzalanan təşəbbüslər bizim iqlim dəyişikliyi ilə mübarizə sahəsində daha əvvəl atdığımız addımlarla bundan sonra həyata keçirəcəyimiz tədbirlər arasında sinerji yaradır. Onların unudulmasını mümkünsüz edir. Eyni zamanda koalisiya iqlim dəyişikliyi ilə mübarizə istiqamətli addımları daha təşkilatlanmış və daha güclü bir şəkildə atmağa şərait yaradır. Habelə bu təşəbbüslər nəticəsində insan həyatının bütün komponentləri arasında vəhdət yaradılması mümkün olacaq. İkinci olaraq, biz sağlamlıq məsələlərinə ayrılmış maliyyə vədlərinin çatdırılmasını təmin etməliyik. İqlim dəyişikliklərindən əziyyət çəkən səhiyyə komponenti birinci səhiyyədir.